Füzulinin Yuxarı Yağlıvənd kəndi illərlə yaddaşlarda niskinli bir xatirə idi. Onlarla şəhid verən bu yurt bugün Dirçəlişin astanasındadır. Füzulinin ən böyük yaşayış məskənlərindən birinin sakinləri uzun fasilədən sonra yenidən öz torpaqlarındadır. Doğma kəndlərinə qovuşan Yağlıvəndlilər üçün artıq həsrət bitib. Yuxarı Yağlıvənd. Uzun illər müharibənin izlərini daşıyan bu kənddə dağıldılmış evlər və yarımçıq qalmış həyatlar görünür. Amma xarabalığa çevrilən kənddə natamam taleylərin davamı üçün ümidlər böyükdür. Köndələn göl ətrafında toplaşan Yağlıvəndlilər illər sonra ilk dəfə doğma yurtda bir araya gəlməyin sevincini yaşayıblar. Birinci və ikinci Qarabağ müharibələrində onlarla şəhid verən kəndin sakinləri bu görüşü həm yaddaş, həm də qayıdışa doğru atılan addım kimi dəyərləndirirlər. Bizim kəndimiz Füzuli rayonunda ən böyük əhalisi olan kəndlərdən biridir. O 93-cü ildə işğaldan sonra əhali müxtəlif yerlərə köç eləmişdilər. Ulu Öndərin əziz xatirəsini yad etmək üçün, onun bizim göstərdiyi qayğını şükranlıqla qeyd etmək üçün Füzuli rayonunun Yuxarı Yağlıvənd kəndi sakinləri bir araya yığışmışıq, bir toplaşmışıq. 19 yaşına qədər bu kənddə yaşamışam. Sonra universitet. Bunlar indi bir-birini gördü. Mən də xeyli adam gördüm, qohum arabam. Bunlar elə bir sevinç ki, buna sevinç demək düzdür. Elə bir ki, onun dozasını aşağı salsın. Hətta bunlar o qədər sevinir, bir-birinə sarılır, öpürlər bir-birlərin. Hətta yadlarından çıxır ki, bu kənd nə vaxtsa işğal altında olub. Kənd sakinləri Yuxarı Yağlıvəndi döyüş ruhu olan bir yurt kimi xatırlayırlar. Onların əsas arzusu isə kəndin yenidən tam bərpasıdır. Mən də bu günləri sevincim ona görədir ki, öz torpağımda belə yığıncaq məclis eləyir. Eləyən qardaşlarımız da canı sağ olsun. Bizdə yad dilədilər. Mən minnətdarlığımı bildirirəm hər birinə. Mən vətənimdən razıyam, ölkəmdən razıyam, dövlətimdən razıyam. Bugünkü günü bu şəraiti yaradı bizə. İndi onlar illərlə həsrətini çəkdikləri doğma yurdlarına əbədi qayıdacaqları günü səbirsizliklə gözləyirlər. Yaxın gələcəkdə Yuxarı Yağlıvənddə də həyatın tam bərpa olunacağına isə əmindilər. Şöhrət Eyvazov, Zaur Məhərrəmov, Maya Sabir qızı, İTV Xəbər, Füzuli.